Dəyərli dostlar, xoş gördük sizləri. Bugün çox-çox təcili formada. Parkın tam yanında görünən bütün əşyaları ilə birlikdə 90 kvadrat 4 otaq şəxsi bir evi satışa çıxardıram. Bugünkü gündə bu evdə əlavə hər hansısa bir maddi vəsait sərf etməyə ehtiyac yoxdur. Gəlin ilk öncə proyektlə tanış olaq, ətraflı söhbətin nədən getdiyini bilək. Qarşıda gördüyünüz bu qapı əsas giriş qapısıdır evə daxil olmaq üçün. Əsas qapıdan evə daxil olduqda çox geniş bir dəhliz sahəsi qarşılayır bizi. Gəlin vaxt itirmədən soldan davam eləyək bir-bir tanış olmağa. Yataq otağıdır, geniş həcmdə bir yataq otağı var, uzun illərin tikilisidir. Xüsusilə bir şey qeyd etmək istəyirəm. Yerləşmə yeri çox ideal və perspektivli bir ərazidə yerləşir. Parkın tam yanı məktəb, bağça, ictimai yaşayış obyektləri, restoranlar, hər biri bu evin bir addımlığındadır. Sanitar qovşaqlarla gəlin tanış olaq, ayrı-ayrılıqda yerləşir, aksesuarlarla təchiz olunmuş formada. Ərazidə qaz, su, işıq, bütün kanallar daimi, mərkəz kanalizasiya sisteminə qoşulub. Ərazi olaraq çox quru, rütubət olmayan bir ərazidə yerləşir, dəyərli dostlar. Burada da evin qonaq otağıdır. Gəlin, digər otaqlarla da tanış olaq. Dəyərli dostlar, siz də öz mülklərinizin, evlərinizin, kommersiya əmlakçılarınızın alışında, satışında bizimlə əlaqə saxlayın. Nəyə görə bizimlə əlaqə saxlayın? Çünki biz sizlərə zəmanət veririk ki, işləriniz qısa müddət ərzində və problemsiz şəkildə həll olunacaq. Burada da evin sonuncu otağı və burada isə mətbəx. Demək, tam dolu əşyalı formada satılır, dəyərli dostlar. Yalnız elektronika xaric. Gəlin, evin həyətyanı sahəsi ilə də tanış olub, videonu yekunlaşdıraq. Xırdalan şəhəri, avparkın tam olaraq yanı, qiymət 49.500 manat. Burada da belə bir həyəti var, dəyərli dostlar. Tam quru, hündür bir ərazidə yerləşir, parkın da 50 metrliyində. Xırdalan şəhəri avparkın tam yanı, qiymət 49.500 manat. Ev bundan ibarət. Ətraflı məlumat üçün yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlayın. Gəlin, sizə çöldən kürsüsünü də izah edim ki, biləsiniz ki, ev tam kürsülüdür. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.